nümayişi Azercell təqdim edir. 20 yaşında futbolçulardan ibarət komandalar arasında Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində AFA Futbol Mərkəzindəki Dalga Arenada Azərbaycan və İngiltərə yığmaları qarşılaşıb. Qarşılaşma 0-2 hesabı ilə İngiltərə yığmasının xeyrinə başa çatıb. Tomins irəliyir. İki futbolçunu arxada qoymağa çalışır Tomins. Mərkəzlə oynayır. Wilfried Zaha. Marvin Sordell. Ve top kapıdan aralı geçir. Tom Ince, Henderson, Ince, Zaha, Wilfried Zaha. Əhatəsində 3 Azərbaycanlı futbolçu var. Zaha'nın zərbəsi ve top toru yandan silkəlir. Təhlükəli vəziyyət. Rəqibində çobud oynamışdı Craig Dawson. Ve geyimi değiştirilir. Kənardadır, gözlüyür. Bu arada İngilizler hesabı açdılar. İngilizler hesabı açdılar. 28-ci dəqiqədə Steven Coker. İmamverdiyev mərkəzə çəkilir. Avatsiyev. Seydov. Cavid İmamverdiyev topu silə-silə saxlayır. Zərbə vurmaq lazımdır qapıya. İmamverdiyevin zərbəsi top qapıdan az fərqlər ala keçdi. Əla düşünmüşdü Cavid İmamverdiyev. Yenidən Abdullayev boş mövqeydədir. Araz Abdullayev. Araz Abdullayevin zərbəsi qapçı. Bədavi səhvini düzeltti. Bədavi irəliyir topla, uzun ötürmə. Və indi Cavid İmamverdiyev topu ələ keçirir. Cərmə meydançasına daxil olmaq üçün yaxşı imkan. Cərmə meydançasındadır Cavid. Aldadıcı hərəkətlər keçmir və out. Hüseyn Seydovun zərbəsi Benaymaz. Colker. Görüşdə vurulan yeganə qolun müəllifi. Steven Colker. Shelby və top qapıdadır. 0-2. Və hakim görüşüb başa vurdu. İngilislər 2-0 hesablı qələbə qazandılar.